gel. Eytimar başım doğun getir. Gel gel evin şəxiyyəm. Haçarı boyu kibinə çağırmır. Yalvarır. Bileyim. Kapını kimsin haçarı boyu kibinə. Bizi asır pikələri. Nə qazımızı kalsın vermişler. Bizi başımıza görürüz. Çəkdik ayı. Geçəyini pikələrdə yatır. Kanalımıza müraciət edən Laçın rayonundan keçmiş məcburi köçkün Qiymət Şadmanova bildirir ki, müvəqqəti məskunlaşdıqları ev yanaraq yaşamaq üçün yararsız vəziyyətə düşüb. Vətəndaş əlavə edir ki, ölkə başçısının Şirvan şəhərində onlara ev verməsinə baxmayaraq, Etibar adlı Qaçqın.com əməkdaşı evin açarlarını onlara təhvil vermir. Vətəndaş əlavə edir ki, evin sənədi qardaşının adınadır, lakin onlar evə daxil ola bilmədiklərindən uzun müddətdir küçələrdə yaşayırlar. Vətəndaş qeyd edir ki, məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etsələr də nəticə görməyiblər. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək, bu özbaşınalıqların aradan qaldırılmasını və onların evlərində rahat yaşamalarının təmin olunmasını xahiş edir. Əvimiz yanıq, laçın qaçqınıyıq, ay qazan. Əli bayramda bizə el verikdi, prezidenti biz deyim onlara ayı, laçını kaçırma deyim ona el verik. Qardaş bariyə, bir qardaş bir bariyyik. Hədət ki, mən binada 5 mərtəbədə bizə ev verifdi. Orada da ehtibar andı. Deyir, evi şəxiyəm, bir yol deyirdim, nə yiyəm, başımızı oynasın. Qazın karşı verməyik. 3 ay gözləmişik, gedib gəlmişik, yalvarmışıq. Bizim başımıza oyun verəsi var orada. Qapını kilitliyim, haçarı qoyub cibinə. Qalmışıq 5 aydır, 8 aydır kəmərdə. Gəldəşlərə nəmin bizə verməyik. Kardeşimin adınadır, el bayramında 5 mersemeli andı. El bayramında, tezde çıkıdan dinam adımda, el bayram şehrinde. Kadının közü koymak olur, 60 yaşında kadın közde kalabilir. Bu kadın diyor közde kal, tepsiye al bura. 60 yaşında kalsın, közlenip görüldü. Bu kadın diyor közde kal, bu hazır hürriyette, hazır geliyordu. Bu tezde size bir mahnı, nasıl koştun konuları hanı, nasıl... Bizimle başlı hanı, Agil müəllimə deyirik, bizə köpüldüm qapımı niyə bağırır, niyə köldə qalmışsın? Bizə niyə baxmırlar, 60 yaşında təmizliyə almırlar. Nə oldu, köldə qalmışlar, nə oldu, biz açıq niyə köldə qalmışlar. Qapı bağırı qalmışdı. Qapını bağırı ilə ehtimal qoyuq cibinə açarı. Bizə köməklərini qalmışlar.